Qovuz rayonunda müəmmalı şəkildə qətlə yetirilmiş 10 yaşlı Nərmin Quliyevanın qatilinin tutulması ilə bağlı məlumatlar yayılıb. Publika az xəbər verir ki, Dondarquşçu kəndində az yaşlı qızın qonşuluqda yaşayan İlkin adlı şəxs tərəfindən öldürülməsi bildirilir. Məlumata görə, həmin şəxs Noyabrın 21-də İtkən düşmüş və dekabrın altında axşam saatlarında Nərminin yanmış meydinin görən ilk şəxsidir. İlkin adlı həmin şəxs Nərmin qının evindən bir qədər aralda yaşayır və psixi çatışmazlığı olan biri kimi xarakterizə olunur. Sakit təbiətli və özünə qapanmış şəxs olan İlkin ata-anası ilə yaşayır və hadisədə əsas şahid Və şübhəli kimiş saxlanılıb. Hazırda qatilin dəqiq kim olması barədə hələlik rəsmi məlumat yoxdur.